Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Nazirler Kabineti, koronavirüs pandemiyası dövründe ictimai yaşam müəssisələrində müştəri qəbulu ilə bağlı bəzi məsələlərin tənzimlənməsi barədə qərarına dəyişiklik edib. Publikas xəbər verir ki, Baş nazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Qərar əsasən, qida qəbulu sözlərinin əvvəlinə ictimai yaşam müəssisələrinin sözləri və zallarında sözündən sonra otaqlarında, habelə onların açıq hava sahələrində sözləri əlavə edilib. Eyni zamanda, həmin qərarla təsdiq edilmiş koronavirus pandemiyası dövründə ictimai yaşam müəssisələrinə müştəri qəbulu zamanı adam başına müəyyən edilən sıxlıq normalarının qida qəbulu zalları sütununa zalları sözündən sonra otaqlar, habelə açıq hava sahələri sözləri əlavə edilib. Belə ki, qərara əsasən, ictimai yaşam müəssisələrinin qida qəbulu zallarında otaqlarında, habelə onların açıq hava sahələrində oturacaqların ara məsafəsi eyni masa arxasında 1 metrdən, masalar arası məsafələr isə 2 metrdən az olmamalıdır.